Vasif'ten Nicat Enkili de geldi. Vasif şov gösterir bize. 2 4 Vasif. Oha, bir kill Vasif. Vasif highlight'lar. Kutisi kırılır bu arada. Diko, unicorn düşürdü Diko'nu. Ama dön. Spray istedim. Vasif biraz heyecanlıdı. Bir anda eline klasik geldi nedense. Ve müthişen spray transfer vurdu ondan. Bunu biz görmüştük. Tenon burada. Yorundu Tenon. Zaten düşürür. Tenon'dan güzel 2 kill geldi. 2v2 vəziyyət. Arkadan Kalif çıxandı. Furdon. Əla bir timing yakalayıp alatırda. Bəli. Furdon. Zaten düşürür. Furdon. Smoke'dan. Əla oynayır. Boradak'ta karşısındadır. Boradak'ı görə gözləyəsəmi. Ve Furdon. Komanda da tezak Lefrox'dan bir manşal seçimi var. Vasif'den bir ulti istifadəsi. Ve bəli. Zikon'u ulti vasitəsilə öldürür. Vasif, kendisini alır. 5 ultisi de aktifdir. Bəli, Vasif, güzel. Ulti istifadəsi gəlir Vasif'dan. Ulti istifadəsi gəldi Vasif'dan. Mənim gəlir Windows'dan oynasaydı, hətta yox. Ramp'dan da oynayabilir əlbəttə. 2 rəqiblərinin xəbəri yoxdur lazım Zikon'un pozisiyasından. Və bəli, Zikon. Və Zico, möhtəşəm game sense ilə gözlədi oyuncularını. Vasif'in neydiləri əslində rəqiblərə çox yaxşı zərər verir. Bəli, Zico, Tenon'u, Zico. Zico. Bəli, çox yaxşı oynadı. Əla bir gəlir, lakin evdə düşür Aminiyyə. 3 kill alıb artıq. Tarantino'nun yerini bilirlər, Tarantino Aminiyyə düşürür. Və Tarantino anlamda da düşürür. Tarantino round ala da bilərdi. Bəli, bir flash istifadəsi də gəlir. Bəli, Azemin artıq səs eşidib, rəqiblərin ona doğru gəldiyini komandasına bildirib. Və Azeminlə Tarantino evdən də Lord Kai killer. Azemin. Azemir, itamin de düşürür, 3 kill alır artık. Azemir'in sonunda bir dakika, Azemir kvadrata düşürür, 4 kill alır artık. Yoshimura, Azemir'i, Amine de Yoshimura'nı düşürür. Cypher ulti istifadəsi de gelir artık. Tarantino, öz komandasyonu bilinçler, yerini bilir rəqiblərinin. Ve Tarantino. Tarantino'dan güzel spray. Bəli, həm Elvin'i, həm Amine. Tami'den 2 kill gelir birimizin ultisiyle. Biz burada 2-1'in son ultisi gördük. Bəli, Itami andan üçünü Itami Lord Kai alır. Yox, Lord Kai aldı. Bəli, deflərinə tam solundadır Yoshimura'nın hər üçü. Onun canı çox azdı bu arada. Və bəli, Andan Yoshimura'nın ağacı... Həqiqətən Yoshimura... Yoshimura! Söz yoxdur. Möhtəşəm bir evin müdafiəçi gəldi ondan. Onun teleportunu görür. Və Tarantino! Lord Kai düşürdü. Bəli, qasaraq da olsa. Və Azemin'in yeri çox yaxşıdır, Azemin! Azemin möhtəşəm oynayır. Yoxsa round mu gələcək? Bitəcək oyun. Yoshimura, eyv 2v2. Hər oyun klaçladı, hər round klaçladı. Və bəli, burada Anon, Yoshimura 1v2-dir vəziyyət. Itami komandasını məqlubiyyətini vuracaq. Və bəli, yerini bilmir Anon'un. Bəli, Anon da roundu.